oxuyanın sağlamlığına təsir edən cadu və digər varlıqlarla bağlı maraqlı məlumatların yer aldığı kitablar haqqında yəqin ki, eşitmisiniz. Yaxşı, bəs bir kitab bu yazılanları reallaşdırma qüdrətinə həqiqətən sahibdirsə? Bu deyilənlərə sahib olan Nekronomikon adlı bu kitab haqqında maraqlı faktlardan danışaq. Nekronomikon El-Hazret adlı Ərəb səyyah tərəfindən eramızın 70-ci illərində Şamda yazılıb. Nəsrin orijinalı heç vaxt tapılmasa da, müəyyən bir qisminin yazılı olduğu halı günümüzə gəlib çatıb. Kitabın bu qədər populyar olması isə həqiqətən ürkütücü detalları özündə toplamasından irəli gəlir. Bu, həqiqi bir cəld kitabı olaraq qəbul edilir. Ərəbin kitabı, ölülərin çağırış kitabı, dəli Eydan kitab kimi fərqli adlarla bilinən nəşrin İnsanlara qorxunc fikirlər aşıladığı, qaranlıq həqiqətlərlə oxuyanları dəliliyə və hətta ölümə apardığına inanılır. Məzmunu da olduqca maraqlı və qorxuducu detallarla doludur. Əl-Həzrətin illərlə çöllərdə köhnə gündəlikləri tapması, fətləli olmasından sonra pis ruhlarla qarşılaşmasını, hətta insanların yer üzünə gəlməsindən əvvəl yaşanan dövrü, ruhlar aləmi ilə necə ünsiyyət qurulacağını, öllərin necə hərəkətə gətiriləcəyini izah edir kitabda insan irqi dünyadan əvvəl başqa bir yerdə olduğu deyilir. Xüsusi simvollardan istifadə edərək onlarla əlaqə qura bilər və onlardan istənilən kosmik məlumatlar alınma bilər. O zaman keçmişə və gələcəyə hakim olmaq mümkündür. Amma bu təhlükəli bir yoldur. Çünki insan daşıya biləcəyi məlumatı əldə etməli və bunun fərqində olmalıdır. Kronomikonda gələcəyi görmənin yolları izah edildiyi üçün Nastrada musun, gələcəyə görə bilməsinin bu sayədə mümkün olduğu iddia edilir. Oxuyanların necə dəli olması mövzusuna gəldikdə, kitabın bildiyimiz, inandığımız hər şeyi radd etməsi, reallığın çox fərqli, bəlkə də çox mərhəmətsiz olması üzvətlərinə oxuyanlar şoka girir və beyinlərində qətlənirlər. Örküdücü gəncəklərlə dolu olan bu kitabın onlarla kopyası satışdadır. Papalığ tərəfindən qadağan edilmiş bu kitabın Vatikanda saxladığı da iddialar içindədir. Bəzi qaynaqlar isə Adolf Hitlerin kitabın bir kopyasını ələ keçirdiyini ifadə edirlər. Son olaraq kitabın yazısı Tılğın Ərəb belə deyir: "Bu gizli səhifələr Babil yaranmamışdan əvvəl köhnə inanca sadiş edən rahiblərə aiddir və onların dilində yazılıb. Bunu öz ölkəmin dilinə çevirdim ki, hər kəs anlasın. Mən bu yazıya artıq olmayan 7 əfsanəvi şəhərdə gəzərkən qarşılaşdım. Tanrılar arasında zamandan əvvəl olan döyüşləri, rahiblərin gördüyü qorxu və çirkinliyi, onların səbəblərini, təbiətləri, şeytana insanlar üçün ən yaxşısını izah edirdi. Bu sözlərə qulaq verin və xatırlayın. Çünki xatırlamaq ən əhəmiyyətli və ən təsirli sehrdir. Bu yazını hazır olmasına göstərməyin. Dəllilik yaradır.